Mə hmm, çox maraqlı kadrlardır. Dərin təşəkkürlər İsmaila ə, ki, bu kadrları xüsusi olaraq bizə təqdim etmiş oldu. Yeri gəlmişkən ə, elə mən istəyirdim ki, bu film haqqında danışaq. Bizim ə, qonağımızla təbii ki, qonağımız Xalidə Xanım Quliyeva, xalq artisti, prezident təqiqçisi qonağımızdır. Hoş gördük. Hoş gəlmisiniz Xalidə xanım. Necəsiz? Alhamdulillah, çox sağ olun. Yaxşısınız. Hoş gününüzə gəlim inşallah. Hədəflər qadrlar... Xatırlanır. Xatırlanır yaşlar. Niçə yaşınız vardı? Bəlkə də e, bizim uşaqlardan birisi 20 yaşım var idi. 20 yaşı, biri deyir evet. 14, biri deyir 15, yeah. biri deyir maksimum 18. 20 yaşınız var idi. <laughs> elə onsuz indi də mən 14 yaş verirlər. Bəli. <laughs> yəni onda da elə belə çox gənc görünürdüm də. Yaşımı vermirdim. 20 yaş. Bəli, demək elə belə kim Mən bu, bu filmlərdən Nəsimdən əvvəl e, Qızıl Qaz filminə çəkilmişdim. İkinci dərəcəli rolu idi. E, rəhmətli Tofiq Tağzadə çəkmişdi filmi. E, o filmdə məni Həsən müəllim görmüşdü, bəyənmişdi və Nəsiməyə dəvət eləmişdi. E, Vax, necə xatırlayırsınız? Və bu kadarları görəndə sizin hətta bir balaca gözünüz sanki yol çəkməyə başladı. Hə. Mən nələrsə düşünməyə başladım. Şirin xatirələrdir. Çox düşünürmiz? şirin xatirələrdir, çünki O zamanın özünün şəkli o vaxt çox gözəl idi. Hı. Hmm. Zamanın şəkli. Necə dərbət aldınız bu filmə? D e, dediniz ki, e, sizi gördülər, e, dəvət etdilər. Hə. Yaxşı, biz siz dəvət alanda hansı hissləri keçirdiniz? Mən Nəsini? auditoriyada oturmuşdum. Hı -hı. Dərs keçirdik. E, i̇çəri Əşraf Mamayev girdi. Onlara əhmət eləsin qənaqəni. Düzdür, mən onların heç birisini tanımırdım. Hı -hı. Nə Həsən müəllimi də tanımırdım. Yəni belə şəxsi tanışlığım yox idi. Və dedi ki, Xalidəni Həsən müəllim çağırır kino ittifaqına. Onda kino ittifaqının sədri idi Həsən müəllim. Siz artıq onda düşündüz ki, nəsiz təklif gələcək? Yox, mən heç nə düşünməmişəm. Heç elə yoxdur. Şey. Heç anlamadım. Dedim ki, çağırırlar. Ümumiyyətlə kino mənim həyatıma qəfildən Niçə demə İnça Santo Universitetinə sənədlərimi verdim. Qəbul oldum. Kino və dram aktyorluğu fakültəsi idi də. Bizi böltdülər. Mən kino aktyorluğuna düşdüm. Hı -hı. Rəhmətlik Ədil İskəndərovun tələbəsiyam mən. Elmira xanım Şabanova müəlliməm olur. Hı -hı. Və kino elə həyatıma o qədər müdaxilə oldu. Qızıl Qaz filmis və ya Nəsimi filmi dediyim kimi Qızıl Qaza baxandan sonra Həsən müəllim dəvət elədi məni. Mən də gəldim e, kino ittifaqına. Bir orta boylu, bir üzgülər bir insan çıxdı qabağıma, elə bil məni 100 ildir tanıyır. Hı -hı. Bəs halidə gəl otur. E, bir ssenari var. E, İsa Hüseynov yazıb halidə. Sən bu ssenarini apar evə oxu və sabah gələrsən amma mütləq deyirsən hansır ola çəkilmək istəyirsən. Aha. Bax belə oldu söhbət. Mən də görsürdüm ssenarini. Getdim evə. Nə təşəkkür nə bir şey. Bu normal proses kimi mən bunu qəbul edirəm. Mənim dünyamda belədir elə bilikdə. Hə, gəldim evə o ssenarini oxumağa başladım bəzi işlərimi görəndən sonra və səhərə qədər yata bilmədim. Birincisi Nəsimini tanıdım. Nəsimi kimi idi. Təkcə mən yox. Nəsimi filmi, filmin özü Azərbaycana, xalqımıza Nəsimini tanıtdırdı. Çünki nə dərsliklərdə, nə məktəbdə ətrafda heç bir məlumat -hə. yox idi Nəsimi haqqında. -hə. Nizami haqqında vardı, Füzuli haqqında vardı. Amma Nəsimi haqqında yox və mən səhərə qədər yata bilmədim, ağladım. Səhər də gəldim kino ittifaqına, deyə, yəni barışa bilmirdim. Bu qədər insanlar dayanıb orada. Onu da edam eləyirlər bu adamı, bu şəxsiyyəti. Və heç kim irəli gedib onu oradan xilas etmək istəmir. Bu gün də elə düşünürəm mən. Yəni eləmək istəmir yoxsa eləmək imkanı olmur? Qorxur. Eləmək olur. istəsə insan tək istəsin. Tək istəsin. Nə isə <coughs> Neyse. Əslində ə, bu film haqqında çox məlumatlar var. Ery gelmişkən ilk dəfə ilə ə, Kodak ə, deməli ə, kino lentinə çəkilən filmdir. Bu üsiyyət Nəsimin filmindən <coughs> gedir və ə, xüsusilə Rasim Balayevində ilk Kinosu i̇lk kişidi bəli. İlk böyücüsü idi. Mən də uşaqlarına bu uğur idi. gətirdi də Nəsimi Bə... filmi yox. Səhər gəldim kino ittifaqına. Həsən müəllim orada da iki obrız var. Bir Şəmsdi, bir də Fatimə. Bəli. Dedi ki, bəs xeyr də hansını <coughs> istəyirsən? Dedim mən əlbəttə Fatiməni istəyirəm. Niyə? Fatimə ürəyimə yatmışdı. Fatimənin orada anasının edamı e, var. Yəni baxın hətta bu da təsirli idi. Təsirli idi. Əlbətt fəciə var idi orada. E, Hətta görürsüz Nəsimi şeir deyəndə Hı -hı. Fatimənin üzü gülmür. Fatimənin gözündə məhəbbət filan heç nə yoxdur. O hələ də o zamanının yükünü daşıyan bir obrazdır Fatimə. Anasının faciəsini yaşayan bir obrazdır. Hətta bu filmdə istəyirdilər. Isa müəllim Allah qəlinə qəni rəhmət eləsin, böyük yazıçımız, dahi yazıçımız. Siz də bir məhəbbət səhnəsi də əlavə eləsin orada. O filmə. Bizim Nəsim ilə çəmənlikdə oturmağımız filan bir məkan. Amma ə, Həsən müəllim dedi yox. Yo, bu filmin abı havasına, yəni mesajına məna olacaq. Hmm. Bu lazım deyimiz. Hə, çünki orada firofilik, orada fəlsəfə. Bir də ki, mən nə deyim, necə deyim, bax film var, çəkilir, ha. bir aya unudulur. Filmlər var, e, yəni o 10 aya biri ilə unudulur. Amma Nəsimi bu günə qədər məni şəxsən bu qara eynəkdə, takside Fatimə kimi tanıyırlar qara enətdə xəstəxanaya gedəndə filan saxlayıb deyirlər siz Nəsimi də oynayan qızsınız. Bu gün də, dünən də bu hadisə oldu, gəldi başıma. Mən özüm şoka düşürəm. Amma avad bir səviyyədə ləzzət və qürur hissidir. Yəni, Nəsimi niyə bu qədər sevilir? Bu qədər sevilir. Bütün filmlərimizdən ən çox sevilən filmlərimizdən biridir Nəsimi. Hı -hı. Niyə? Nəsimi. Niyə çünki, bu qədər sevilir? Çünki orada qəhraman var. Obraz Qəhrəman deyirlər rusca. Bəli, bəli. Əqdası amalı, ə, həyat tərzinə münasibəti, istedadlı bir adam. Ümumiyyətlə Nəsiminin dünyaya gəlişi özü bir hadisədir. Bəli. Həm poeziyası hadisədir, həm Nəsiminin özü hadisədir. Həm də fikrimdə insan xarakterləri üzərində çəkilib. Bu insanlar çox güclü cəlb edicidir axı. Bəli, bəli. Bəli, bəli. orada zaman və coğrafiya konsepsiyada, zaman və coğrafiya durur Hı -hı. və qəhrəman durur, fərd durur. Bizim bu gün Məsəl üçün biz necə kinoya gedirdik əvəllər? Gedirdik ki, bir orada bir obraz qoya görək və ona oxşamağa çalışaq. Bax bu Nəsimi onunla odur. Nəsimi obrazı insanları e, katarsız məsəl üçün keçirir adam bu filmə baxanda. Ona bənzəmək istəyir. Hətta Nəsimini sevdi, xalq sevdi Nəsimini. Mən özüm e, mənə sual vermişdilər, dedim ki, mən Nəsimini sevdim. Oradan sözün əsl mənası. Mənim çünnəsimi məsələn, artıq bir şəxsiyyət. O, o axa, məşqlər də var idi, yox? Məşqlər m oldu. 2 ay məşq elədik, 2 ay kinoya çıxdıqda. Çəkiliş harda baş verirdi? Harda baş tutmuşdu ki? Çox yerdə. Qobustan da çəkildik, Naxçıvanda çəkildik, Xələbədə çəkildi, çəkdilər. Biz getmədik. Orda bir operator gəlmişdi. Mənim kadrlar lazımdı. O dəyirman səhnəsi lazım idi. Və çox yerlərdə, İçərişəhərdə çəkildik. İbrahim İbrahim şahında o səhnəsi var orada. Qılınç qur qurbanı Bəli, da qılınçla vururlar. Orda çox yerlərdə çəkildik və bu gün bizim məsəl üçün kinoya ə, ə, münasibətimiz bax bugünkü kinomuzda bizdə qəhrəman çatışmır ki biz o qəhrəmana oxşamaq istəyək. Və heç olmasa həyatımızda bir işıq yansın, işıq gəlsin. Kino nədir? Bakqayın filmində bir obraz var, qoca qarıdır. Hı -hı. Gedir məbəd axtarır da yolunu. Aha. Soruşur qap ordan-burdan bir kişi pəncərədən baxır. Soruşur o kişilən ki, mən buna sid günəhlə, yəni o qədər inanıram bu dediklərimə bu gün, indi sizlə danışdıqlarıma. O qadın soruşur ki, bu yol hara aparır? Məbədə aparır? Burdan belə getsəm məbədə çataram? Deyir, "Yox, bura o yol deyir. Qadın dönüb deyir ki, bu ümumiyyətlə belə simvolik bir şeydir də. Deyir ki, əgər bu yol məbədə aparmırsa, bu yol nə lazımdır? Bakinomuz bizim kinom məbədə aparan yol olmalıdır. Bu gün, bu gün biz buna çalışmalıyıq və bu gün başlamaq lazımdır. Əm, deməli tamaşaçılarımız soruşurlar bizdən. Deyir ki, orada saç düzümünüz tam başqa idi. Qısa, kəsilmişdi saçınız. Kəsilmişdi yoxsa ə, başqa bir ə, məqamlar var idi biz bilmirik, bəlkə gizdətir. Deyəcəm də, tələsmə deyəcəm də. Deyil də. <laughs> Demə o tamaşaçılara əvvəla məndən salam söyləyin. Bütün tamaşaçılar hamısı sizə baxır. Hə, baxırm, yox, televizya tamaşaçıları, hətta işte, bir də o mesajda yazanlara da onlara da salam söyləyin məndən. Sağ olsunlar izleyenlər hamsa sağ olsun sabahlar da xeyr olsun gec də olsun deyirəm demək mənim saçlarım uzun hörüklərim var da mən hörükbaz idim çox xoşlayıram uzun saçları Gəldim qırım otağına. Valoçi qırımımız, Allah qanı qanı rəhmət eləsin, peşəkar bir qırım oldu. Gözəlliklərinizi. Aha. Dedi ki, bəs saçı kəsmə, kəsilməlidir də. Parik olacaq axı onda. Belə qısa olmalıdı ki, oğlan kimi görünsün. Fatiməni tanymasınlar. Bu bu an Həsən müəllim girdi içəri. Həsən müəllim o qədər həssas bir insan Hı -hı. idi ki, o qədər, qədər kövrək. Saçlarınızı. Hə. Dedi ki, e, siz nərlə yaşamısınız o halda? Bir az da, bir az. İndi yaşadığımı yaşamışam. Heycənlənmişəm, nə olacaq? Demə. Aha, danış. Yəni elə bil ki, Həsən müəllimə qayıtdı ki, bəz xalidən saçın kəsmək lazımdır. Bəs o vurusa görə belədir. Həsən müəllim bir baxdı mənə, bir ona baxdı. Siz nə gözlərinizdə oldu? Yəqin, yəqin. yoxd olmadı, amma belə şok idim də, hə? Dedi ki, xalidən bir dənə tükünə də el vurmasın. Nənirsən elə? Baş özbək qızlarının saçları kimi belə olmur. Özbək qızlarsa hə, hə, hə. az az balaca-balaca hördülər, başıma donadılar, sonra parik düzəltdilər, onu taxdılar. Onda saçınıza əl vurmadılar sizə. Yox, vurmadılar. Bə, yox. Siz özünüz ə, ki, Həsən müəllim deyəndə demədiniz ki, eybi yoxdur mən bu film üçün. Yox. Yox, yox demədim. Çünki elə düşünmürdüm axı. Niyə düşünmürdünüz? Mən həmişə şey düşündüyümü danışan adamam. Niyə düşünmürdünüz? İstəmirdi saçlarınıza imtina etməyə filmə. Əlbəttə hə, kəsmək istəmirdi. Amma kəssəydilərdə, yəni Uzancandır. Hə. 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 Uzancaydı həm <laughs> De, et də tez saçlı, yaxşı saç gələcək. Belə eləməyəcəkdi. Etməyəcəydiz? Yox, kəssəydilərdə eləməyəcəydəm, amma istəmirdi. Bu filmdən sonra həyatınız nə dəyişdi? Bax, bu filmdə kinoya daxil oldum. Kinoya nə oldum? Onda gördüm çəkilmişdiz də. Qızılqaz, filmdə. orada ikinci dərəcəli rol idi. O münasibət də yox idi. Mhm. Rejissorun aktyora olan münasibəti çox vacibdir. Məsələn, mən səhnəyə gəlirdim çəkilişə. Həsən müəllim əvvəlcə mənim alnımdan öpürdü, sonra çəkilişə başlayırdıq. Mən artıq tekstini də əzbər bilirdim, çünki məşq də olunmuşdu. Aha. Artıq bütün səhnələr hazır idi. Heç nəyi düzəltməyə, nəsə düzəliş eləməyə də ehtiyac olmurdu. Həsən müəllim mən nə oynayırdımsa, hamısına qəbul elərdi. Hətta o səhnə varı, o nəsməni döyürə. Onu Məhəssəm müəllim demib, döyə və filan elə, feşməkən çıx məsəl üçün dırmaş o təpənin başına, yəni çapala da burada demib. Zadaça vermə. Sadə içimdən gələni eləmişəm. Həsən müəllim həmişə o səmimiyyətə və o təbiiliyə e, qiymət verən bir ə, sənətkar idi. Ümiyyətlə həsan müəllim bir məktəb qoyub getdi. Ən böyük dəyər olan kinoya həyat gətirdi. Həyata bənzər kino estetikasını Hı -hı. yaratdı kinoda. Məktəb e, yaxşı, nə getdi. dəyişdi həyatınızda? Həyatımda e, danış. Biz artıq başda hərini tanımağa. Kinonun hə? o heçlə tanımağa heç, amma mən ə, heç vaxt önəm verməmişəm də belə o belə hətta utanırdım tanıyanda, belə sıxılırdım. Yəni belə fəxr eləmirdim. İndi fəxr eləyirəm. İndi. Hə, Xədirxan, o, o o, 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 o filmi hərrəb baxmışdınız ilk dəfə. Hər də baxmışdınız. Mm -hmm. Baxmışdınız ki Böyük nazətə də gedib. Bəli, bəli. Yaradıcı niyyət. Bəli, bəli. bəli, cəmiyyət, bəli, bəli. Heydər Əliyev ə, adına onda Respublika Sarayıda belə orta göstərildi. Da, hə. Sonra da Naftçivanda, sonra biz Moskvaya festivala getdik, beynəlxalq festivala. Burada beynəlxalq festival. Film çəkilişlə, filmin nümayişindən sonra da bu sonra proses, proses davam eldi. Proses getdi, proses getdi və mən sadəcə mən məhllət tapa bilmədim e ki, bunun ləzzətini alım. Yəni e ləzzət eləsi mənim nəyə görə? Çünki e həmen Nəsimidən sonra məni Rasim Ocaqov, Ramiz e, ikinci rejissor dəvət elədi ki, e, ki Rasim Ocaqov səni çağırır. E, mən də getdim. Rasim müəllim də mənə tütək səsini, minlini təklif elədi oynamağı Ə. filmində. Onda da Rasim Ocağı ta tanıdım. Yəni dalbadal filmlər, hətta mən ssenarini götürüb kino studiyanın koridorları ilə gedəndə fikirləşim yenə də kənaya nə də çəkilməyə. Bəlkə e, yaxşıdır da. Çünki ha, yox, yaxşı deyil. Çünki mən hələ Fatimədən çıxa bilmirdim. Omrazdan çıxa bilmirdim. Xatixan nə qədər pul vermişdirl o vaxt? 900 manat. 900 manat. Oğuz durdu ha bu. Hə. hə yaxşı, də... pul yaxşı pul idi. O vaxt yaxşı pul idi 900 manat. A, bir də şifonier aldım, evə. Hə. Şkaf, paltarşkaf. 300 manatı da gizlətdim. Bir sər yavaşamış. -yavaş Paltarlara doldurmuşdu da yəqin ki, çox ödənsə də çox o vaxtlar. Yox, çox ödəndi. Çox ödəndi. Dərhal çəkirlər. Sədvət ittifaqını SSR yetirməsi 함 çox deyildi. Bir dəfə paltar bir ilinə bəs elənirdi. Bilirsiniz, indi görürsüz nə baş verir xanımlar. Diqqətli olmaq lazımdır. Xalq artisti Xalidə xanım Quliyeva bizim qonağımız idi. Prezidentə qadıcısı da biz Nəsimi filminən danışırdıq. Dərin təşəkkür edərəm ki, gəldiniz, çox maraqlı idiniz. Çox səmimisiniz və həqiqətən ürəyə yatan insansınız. Dərin təşəkkürümü bildirirəm. Mən Həm. doymadım amma. Mən də sizdən doymadım vallaha. <laughs> Həttaza başlamışıq. Nə oldu? Gəli dəfə davam edəyərik. <laughs> Çağırarsınız gələrəm. İnşallah. <laughs> Ərəməti tamaşaçılar özünüzə yaxşı baxın. Van şəhərindən sabahkı Azərbaycanı izləyirdiz. Studiyada mən idim, ağa.